Qəbələnin Qum qəsəbəsində şəhid Adəm Heydərovun ad günü münasibəti ilə anım tədbiri keçirilib. Tədbirdə şəhidin valideynləri, yaxın qohumları, şəhid ailələrinin üzvləri, ruhanilər, rəsmi dövlət strukturlarının əməkdaşları, o cümlədən ziyalılar, məktəblilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Öncə 2000-ci il 26 mart tarixində Qum qəsəbəsində anadan olmuş və 2020-ci ilin 13 oktyabrında Ağdərə istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuş Adəm İkramoğlu Heydərovun qəbri ziyarət edilib. Ziyarət mərasimi şəhidin məzarı üstünə gül qoyulması ilə başlanılıb və Təbriz Yaqubov adına Qum qəsəbə tam orta məktəbinin o cümlədən İkram Umarov adına Qum qəsəbə ümumi orta məktəbinin şagirdlərinin hazırladıqları ədəbi kompozisiyanın təqdimatı ilə davam edib. Tədbirdə iştirak edən ruhani Mehman Şəfiyev şəhidin məzarına doğru hərəkət edən ziyarətçilərin simasında Adəm Heydərov olan el məhəbbətinin dini məziyyətlərini izah edib və onun ruhuna Quran oxumaq üçün Qum qəsəbəsinin imam köməkçisi Kamran Quliyevə söz verib. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم. Ardınca şəhidin yaxın qohumları İsmail Heydərov və Maria Əzəmmədova ona həsr olunmuş şeirlər söyləyiblər. Şəhidliyin zirvəsi uca zirvədir. Bu zirvə insana ənam verilir. Şəhidliyin şərbətin içən insana Tanrıdan ən gözəl məqam verilir. Adın Allahın peyğəmbər adı. Titrətdin düşməni, titrətdin yadı. Həyatdan doyunca almadın dadı. Allaha əmanət, Adəm dayım. Döyüşlər başladı, getdin əskərə. Hər tərəf düzəngah, bir də dağ dərə. Vuruldun alqana, döndü ağ dərə. Allaha əmanət, Adəm dayım. İkinci ildir ki, ad günü keçirəm ona, nə qədər ki canım var, onu yaşadacağım. Belə yaşadamadım, belə yaşadacağım. Allah bütün şəhidlərə rəhmət eləsin, vətən sağ olsun. Şəhid oldu oğlun, görənmədin toyun, sil gözün yaşındaki vətən sağ olsun. Gözü yaşlı yarın kalmayıbdı halin, bu dünyadan köçdü sevgili yarın. Tədbirin növbəti hissəsi Qum qəsəbəsinin mərkəzində Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda müharibədə şəhid olan insanların şərəfinə salınmış xatirə parkında davam etdirilib. Tədbirin bu hissəsinə şəhid Adəm Heydərovun keçdiyi döyüş rolunu özündə təcəssüm etdirən Zəfər Adəm adlı maket kompozisiyanın açılışı ilə start verilib. Tədbirin növbəti hissəsi Qum qəsəbəsinin mərkəzində Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğrunda müharibədə şəhid olan insanların şərəfinə salınmış xatirə parkında davam etdirilib. Tədbirin bu hissəsinə şəhid Adəm Heydərovun keçdiyi döyüş yolunu özündə təcəssüm etdirən maket kompozisiyanın açılışı ilə start verilib. Qeyd edək ki, bu maket kompozisiya şəhidin atası İkram Heydərovun şəxsi təşəbbüsü və maliyyə dəstəyi ilə Qumlu sənətkar Şirinov Şirin Şiraloğlunun rəhbərliyi etdiyi yaradıcı qrup tərəfindən hazırlanıb və maket kompozisiyasının işləri cəmi 10 gün ərzində yekunlaşıb. Şəhid Adəm Heydərovun şərəfli döyüş yolunu özündə təcəssüm etdirən maket kompozisiya tədbir iştirakçılar tərəfindən razılıqla qarşılanıb və bu münasibətlə çıxışlar edilib. Təşəkkür edirəm ki, belə vətən üçün layiqli övlad yetişdiriblər. O da öz qəhrəmanlığını 44 günlük müharibədə göstərdi. Adəm balamız başda olmaqla bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm.
vətən üçün sağlamlığını itirmiş bütün qazilərə Allahdan şəfa diləyirəm.